Axşamınız xeyir olsun, dəyərli dostlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Canlı yayında mən Natiq Ədilov və mənim bugünkü həm söhbətim iqtisadçı alim ADR Hərəkatının rəhbəri Qubad İbadoğludur. Qubad bəy, xoş gördük sizi. Hoşunuz olsun Natiq Bey. Əziz izləyicilər, bugün Qubad bəylə biz yaxın bir saatda ölkədəki ictimai, siyasi vəziyyəti, son günlər baş verən siyasi eləcə də iqtisadiyyatla bağlı məsələləri müzakirə edəcəyik. Qubad bəy, bizim əvvəlki yayımlarda bizim izləyicilərimizin çoxlu sualları var. Mən onları maksimum ümumiləşdirib sizə verəcəm. Və burada da canlı yayımın geçişi zamanı diqqətimi cəlb edəcək suallar olacaqsa, onları da yenə sizə ünvanlayacağım. Əziz izləyicilər, bu bizim bu yayım paralel olaraq Azadlıq qəzetinin Facebook və yeni yaratdığımız YouTube kanallarında yayımlanır. Sizdən də xahişim ondan ibarətdir ki, bu yayımları paylaşasınız. Çünki Qubad bəyə verəcəyimiz nəzərdə tutduğum suallar ölkə ictimaiyyətini düşündürən, hamını maraqlandıran məsələlərdir. Düşünürəm ki, hər kəs üçün faydalı ola bilər. Qubad bəy, mən icazənizlə suala başlamaq istəyirəm. İlham Əliyev dövlət başçısı 2 gün bundan əvvəl bu problemli kreditlərinlə bağlı verdiyi sərəncamı şərh edərkən qeyd elədi ki, bu problemli kreditlərlə bağlı verilən sərəncam 800 min insanı əhatə edəcək. Mənim diqqətimi nə çəkdi Qubad bəy? Bundan bir qədər əvvəl, yəni bu sərəncamdan bir qədər əvvəl dövlət başçısının köməkçisi Əli Həsənovun AXCP sədri Əli Kərimliyə bir cavab məqaləsi var idi, böyük bir məqalə. O, Əli Kərimli populizmində ittiham edirdi. O baxımdan ki, deyirdi, Əli Kərimli deyir ki, ölkədə 500 min insanın problemli krediti var. Bu rəqəm şişirdilmiş rəqəmdir və populizmə xitab eləyir. Amma 2 gündən sonra İlham Əliyev 800 min insanın problemli kreditlə bağlı məsələsinin həll olunduğunu deyir. Ona görə mən istərdim ki, əvvəlcə bir dəqiqləşdirmə edək. Bizim əlimizdə rəsmi rəqəmlər varmı ki, bu problemli kredit məsələsindən ölkə əhalisinin neçə faizi və yaxud da say olaraq nə qədər əziyyət çəkir və bu sərəncam onların neçə faizinin işini yüngülləşdirəcək, belə deyək. Əvvəla qeyd edeyim ki, bu cür kreditlər 830 min fiziki şəxsi əhatə edir. Yəni 800 mindən də çoxdur. Ümumiyyətlə bu kreditlərin əsas hissəsi təbii ki, kreditin özünün borcudur. Təxminən 900 milyon manatdır və bu borclara görə hesablanmış faiz, dəbə pulu, cərimələrin həcmi isə 750 milyon manatdır. Yəni üstə götürəndə həm əsas borc, həm də ki, kreditə görə hesablanmış faiz, dəbə pulu və cərimələrin birlikdə həcmi təşkil edir 1 milyard 650 milyon manat. İndi nəzərə alsaq ki, bu vəsait ayrılıb təxminən 832 milyon. Yəni söhbət 1 milyard 650 milyon manatdan gedirsə, bu deməkdir ki, ən yaxşı halda ayrılmış vəsait mövcud borcların 50 faizini təşkil edir. Yəni bu həm məntiqi, həm də riyazi hesablamadır. O cümlədən hesab edirəm ki, bundan çıxış edərək demək olar ki, heç də vətəndaşların ümumi sayının 99 faizini bu fərmanın əhatə etməsi ilə bağlı deyilənlərin nə riyazi, nə də məntiqi əsası yoxdur. Ümumiyyətlə deyirlər ki, güya xarici valyutada olan borcların 92 faizini və eyni zamanda manatla olan borcların isə 95 faizini təşkil edir. Qeyd eləmək istəyirəm ki, ən yaxşı halda bu deməli bütövlükdə vaxtı keçmiş borcları olanların yarısının deməli vəsaitini silinməsi, kompensasiya olunması və yaxud da restrukturizasiya olunması ilə əlaqədar gedən bir prosesdir. Ona görə 50%-dən yuxarıda onu görmək düzgün deyil. Mən doğrusu bilmirəm hansı əsasla belə rəqəmlər açıqlanıbdır ki, xarici valyuta olanların 92 faizidir, milli valyutada olanların 99 faizidir. Əslində hesab edirəm ki, teorikdə götürəndə ən yaxşı halda onların yarısını bu fərmanın subyektinə salmaq olur. Yəni fərman onların yarısını təşkil edəcək, əhatə edəcək. Prosesdir, ona görə Özür istəyirəm, mən burada səs aldım. Buyurun Qubad bəy, eşidirik. Fərman onların yarısını əhatə edəcək. O ki, qaldı populizmdə çıxış eləməyə, yəni ki, biz dəfələrlə onsuz da demişik ki,
ölkədə borc problemi əhatəlidir, daha getdikcə təsirli olur, negativ belə deyək ki, təsirləri daha da güclənir. Ona görə də mütləq bununla bağlı qərarlar qəbul olunmalıdır. Bunun geciktirilməsi özü də bir cinayətdir. Çünki hakimiyyət özü bilə-bilə zərər vurur həm banklara, həm də ki, vətəndaşlara. Çünki bilirsiniz ki, hərəkətsizliyin özünün də hüquqda bir cəzası var və eyni zamanda qeyd eləmək lazımdır ki, bu dövr ərzində, yəni ki, vaxtında qərar qəbul edilmədiyinə görə kifayət qədər insanlar intihar eləyiblər, fiziki, psixoloji və digər belə deyək ki, sarsıntılara, mənəvi sarsıntılara məruz qalıblar. Həm banklar tərəfindən, həm məhkəmələr tərəfindən, həm də ki, məhkəmələrin qərarlarını icra edən orqanlar tərəfindən. Və bu proses uzandıqca eyni zamanda Azərbaycanın rüşvətxorluq və korrupsiya da genişlənibdir. Çünki məhkəmə orqanları xüsusilə də deyərdim ki, bu işlə əlaqədar olaraq 311 min iddia olubdur indiyə qədər. 311 min iddia kifayət qədər böyük miqyaslı bir iddiadır. Və bunların bəzilərlə bağlı qərar qəbul olunubdur, bəzilərlə bağlı hələ son demək qərar verilməyibdir. Həm qərarların icrası ilə bağlı, həm qərarların icrasına qədər olan dövrdə eyni zamanda deyərdim ki, kifayət qədər vətəndaşlarımız məhkəmələrlə əlaqədar olan xərclərə məruz qalıblar. Bu xərclər özü də iki hissəyə bölünə bilər. Biri rəsmi xərclərdir, o birisi isə qeyri-rəsmi xərclərdir. Çünki o qərarların tətbiqinin möhlətini almaq üçün, onun uzadılması üçün onlar həm məhkəmələrə, həm də ki, məhkəmə qərarlarının icrasına xidmət edən orqanlara mən şübhə eləmirəm ki, rüşvət veriblər, çünki bununla bağlı kifayət qədər məlumatlar var. Və eyni zamanda nəzərə almaq lazımdır ki, bu dövrdə məhkəmə qərarlarının icrasına nəzarət edən orqanlar bizim vətəndaşları məcbur eləyiblər ki, öz maşınını satsın, mülkünü satsın, bahalı əmlakını satsın, evini satsın, torpağını satsın ki, getsin bu borcu bağlasın. Yəni, bu da bir belə deyək ki, təzyiq vasitəsi olubdur vətəndaşlara, onların indiyə qədər qazandıqlarının hesabına, yığdıqlarının hesabına əldə etdikləri əmlakı, mülkün ucuz qiymətinə, satılmasına gətirib çıxarıbdır. Və hələ demirəm ki, insanlar o səviyyə çatıblar ki, intihar eləyiblər, özlərini qəsd eləyiblər, ailələr dağılıbdır. Yəni, belə problemlər çox olubdur. Buna görə də burada heç bir populizmdən söhbət gedə bilməz. Burada sadəcə olaraq məsələnin hüquqi tərəfi var, eyni zamanda sosial ədalət tərəfi var. Hüquqi tərəfində məsuliyyəti hakimiyyətin üzərindədir, sosial ədalət tərəfində. İndi hüquqi tərəfi ilə bağlı dedik öz fikirlərimizi, həm məhkəmələrin məsələdəki iştirakı, məhkəmələrin bu prosesdə rüşvətxorluğa gətirib çıxaran qərarları, onun icrasına nəzarət edən orqanların bu fəaliyyətin tərkib hissəsinə çevrilməsi və eyni zamanda bu qərarın geciktirilməsi, niyə bir il, niyə iki il, niyə üç il bundan əvvəl verilmirdi, qərarın geciktirilməsinin fəsadları və bir məsələ də təbii ki, baş verənlərin kredit borclarına görə baş verənlərin məsuliyyətinin çəkilməsi. Burada məhkəmələrin də məsuliyyəti var, bankların da məsuliyyəti var, amma ən böyük məsuliyyət təbii ki, hakimiyyətin üzərinə düşür. Bu baxımdan hesab edirəm ki, hüquqi tərəfi xüsusilə bu məsələlər ayrıca qiymətləndirilməlidir və bununla əlaqədar olaraq hüquqşünaslar bu məsələyə qiymət versələr daha yaxşı olar. Ədalət tərəfinə gəlincə, yəni sosial ədalət tərəfi hesab edirəm ki, bu da çox önəmlidir. Çünki bu qərar özü bir neçə istiqamətdə sosial ədalətin pozulmasına gətirib çıxarır. Qubad bəy, mənim onunla bağlı ayrıca sualım olacaq. İcazə verin, bu ardıcıllıqla gedim. Sosial ədalətlə bağlı bəli, böyük suallar var, onları mən qaldıracağım. Amma bir məqama toxunum, bu sərəncamın göstərişimi deyək, geciktirilməsi ilə bağlı öyrənmək istəyirəm. Hökumətin təbliğatçıları, hakimiyyətin təbliğatçıları belə vurğulayırlar ki, uzun müddətli iş aparırdı, yenə də müxalifəti ittiham edirlər ki, bunun xalqın bu 19-u yanvar mitinginlə heç bir əlaqəsi yoxdur, son vaxtlar qüvvətlənən ictimai narazılıqla heç bir əlaqəsi yoxdur, hökumət onsuz da bunu etməyi düşünürdü. Sizin təhlilləriniz nə deyir? Doğrudan mı bu addımların bu xalqın il başlayandan bəri göstərdiyi müqavimətlə, mübarizə ilə heç bir adiyyəti yoxdur. Elə əvvəlcədən düşünülmüşlər. Yəni, doğrudan mı 4 ildir bunlar oturub düşünülmüş ki, bu məsələni necə həll edək? Natiq bəy, əslində, yəni, çox əhəmiyyətli bir məsələyə toxunursunuz. Çünki indiyə qədər ki, dövrdə bilirsiniz, həm devalvasiyadan əvvəl, həm də devalvasiyadan sonra Azərbaycan hakimiyyəti bu prosesdə onun məsuliyyətli olmadığını göstərmək istəyirdi və bunu dəfələrlə nümayiş etdirmişdi. Bilirsiniz, devalvasiyadan əvvəl
Mərkəzi Bankın sədri demişdi ki, heç bir təhlükə yoxdur, amma devalvasiya oldu. Devalvasiyadan sonra heç kəs dilinə gətirib deməmişdi ki, devalvasiyadan müəyyən bir xərc yaranıbdır və bu xərci fiziki şəxslər və yaxud da sahibkarlar çəkməli deyil. Və bunlar əslində devalvasiyanın olmasını etiraf etmirdilər. Yəni devalvasiyanın olmasını etiraf edirlər, devalvasiya xərclərini etiraf etmirdilər. İndiki halda bu fərman bir daha təsdiq elədi ki, həqiqətən devalvasiyanın xərci var və bu devalvasiyanın xərcinin məsuliyyəti də demək olar ki, dövlətin üzərindədir. Çünki maliyyələşmə ancaq dövlət büdcəsindən gedir. Yəni bu bir təsdiqdir. O ki, qaldı o fərmanın uzun müddət hazırlanması, indi təqdim olunması məsələsinə. Əvvəla deyim ki, fərman çox çiy hazırlanıbdır, fərmanda boşluqlar çoxdur və mən bundan bağlı təhlillərimi edirəm və müəyyən təkliflərimi də təqdim eləmişəm, bəzilərini də bundan sonra bölüşəcəm ictimaiyyətlə. Həqiqətən fərman uzun müddəti dövrdə hazırlansaydı, bunun üzərində bir ciddi bir iş gedərdi və onun fəsadları nəzərə alınardı, onun deyək ki, praktiki işləmə mexanizmləri bir əvvəlcədən dəyərləndirilərdi. Bunların heç biri olmayıbdır. Hətta fərman o qədər tələsik verildi ki, bundan bağlı bir normal izahat da təqdim olunmadı, bir şərhlər də verilmədi. Əslində, bilirsiniz də, bu fərman fiziki şəxslərə yönəlibdirsə, vətəndaşlar sadə dillə bilməlidir ki, fərman onlara nələri vəd eləyir və burada onların faydası, deyək ki, itkilərin hansı hissəsinin kompensasiyası nəzərdə tutulur. Təəssüf olsun ki, bunu eləmədilər. Yəni ki, bu onu göstərir ki, bu fərman çox tələsik və eyni zamanda fərmanın özünün təqdimatı da, onun şərhləri də və digər məsələlər də nəzərə alınmadan hazırlanıbdır. Buna görə də fərmanda boşluqlar çoxdur, sövrükə götürəndə mükəmməl deyil. O baxımdan hesab edirəm ki, bu tələsik hazırlanıbdır. Yəni, buna mənim şübhəm yoxdur. Şübhəm mən yoxdur. Mən bölüşürəm o qənaətləri. Qubad bəy, siz elə mənim növbəti sualım sizin bu dediyinizlə bağlı olsun qoy. Dediniz, tənqidləriniz var. Çiğ materialdır. Ən çox sizi bir iqtisadçı və bir vətəndaş kimi narahat edən çatışmazlıq bu fərmanda nədən ibarətdir? Bilirsiniz, indi bir neçə məqam deyim, sizə aydın olsun da sadə dillə. Məsələn, deyək ki, fərmanda yazılır ki, kompensasiya ödəniləndə nəzərə alınır ki, borçlu əvvəlki borcunu ödəyib, yoxsa yox. Əgər əvvəlki borcunu ödəyibsə və ona kompensasiya ödəniləndən sonra qalıb məbləği, onun sərəncamına verilir. Əvvəla bu sərəncamına verilmək nə deməkdir bilinmir ki, yəni ki, qalıb məbləği mənə verildi, mən onu necə nağd alacağım, yoxsa qiymətli kağızdan alacağım, nə vaxt alacağım, necə istifadə eləmək hüququ veriləcək. Sərəncam verilmək o demək deyil ki, onun üzərində mənim mülkiyyət hüququm və yaxud da sərəncam vermək hüququm tam şəkildə tanınır. İkinci, elə banklar var ki, kreditlər həmin banklar vasitəsilə verilib, indi həmin banklar yoxdur, bağlanıbdır. İndi mənim sərəncamına verilirsə, mən o banka, bağlanmış banka necə üst tutacağım? Yəni ki, sərəncama verilən vəsaitlər əsasən mənim kredit borcum olduğu banklar vasitəsilə həyata keçirilməlidir də. İndi o bağlanmış banklar işləmirlər, fəaliyyətləri yoxdur. Onda bu necə olacaq? Yəni ki, bu mexanizmlər açıqlanmayıb. Demək istəyirəm ki, ona görə bayaq deyirdim ki, çiğdir, boşluqlar var. O ki, qaldı bunun fərmanın özünün dəyərləndirilməsinə, yəni burada ədalət prinsipi dəfələrlə pozulubdur. Məsələn, birinci dəfə onda pozulur ki, sahibkarla fiziki şəxsə fərq qoyulur. Bu diskriminasiyadır. Sahibkar da devalvasiyadan xərcindən əziyyət çəkibdir fiziki şəxsdə. Nəyə görə sahibkarlıq üçün verilən kreditlərə bu şamil olunmur? Bu bir mənim sualım ədalətsizliyə görə. İkinci, deməli, bu fərmanın tətbiqi zamanı məlum olur ki, kreditini vaxtında ödəyənlər, borçların çox hissəsini geri qaytaranlar, onlar daha az kompensasiya alacaqlar, söhbət dolların olan kreditlərdən gedir. Kimlər ki, ödəməyibdir, kimlər ki, ümumiyyətlə bundan bağlı qayğılanmayıbdır, onlar daha çox kompensasiyası alacaq. Nonsense. İndi bu nəyi şirinlikləndirir? Bu onu şirinlikləndirir ki, bundan sonra heç kim verməsin. Bank və müştəri münasibətləri daha da, onsuz da kövrəkdir, daha da çətin olacaq. Çünki bundan sonra vətəndaşlar fikirləşəcək ki, yaxşı ödəməməkdir. Bundan sonraki kreditlərin də banklar tərəfindən müştərilərdən geri alınmasında problemlərdən üzləşə bilərlər. Üçüncü bir ədalətsizlik. Yəni, mən heç başqa ölkələrin təcrübəsində görməmişəm ki, bu borçları qaytaranda dövlət bütün məsuliyyəti özlərinə götürsün. Çünki bu borçların bu qədər şişməsində, böyüməsində bilirsiniz ki, bankların da məsuliyyəti var. Banklar kifayət qədər əsaslandırılmamış, yüksək faizləri tətbiq eləyiblər və yüksək faizlərə görə vaxtında bunu qaytarmaq iqtidarında olmayıblər. Həm sahibkarlar, həm də ki, fiziki şəxslər.
Ədalətsiz ondan ibarətdir ki, nəyə görə bu borcların qaytarılması üçün təxminən 1 milyard dollar ətrafında vəsaiti dövlət büdcəsinə ödəməlidirlər. Büdcəyə əgər mən vergi verirəmsə, büdcəyə nə pul gedirsə, bu nədən deyək ki, bu məqsədlər üçün istifadə olunmalıdır və son nəticədə də bu vəsaiti banklara ayırırlar və həmin banklar da siyasi hakimiyyətin nəzarətində olan banklardır və bundan faydalanan da demək olar ki, öz bankları olur. Bu üçüncü bir ədalətsizlikdir və başqa ölkələrin timsalında, o cümlədən qonşu Gürcüstanda bilirsiniz ya, bunu fondları cəlb elədilər, maliyyə institutlarını cəlb elədilər ki, büdcəyə yük düşməsin. Çünki büdcə 2019-da olan büdcə 2018-də proqnozlaşdırılır. Və digər bir tərəfdən, əgər bu bayaqki sualınıza qayıdıram, əgər həqiqətən bu fərmanı əvvəlcədən hazırlamışdırsa, niyə büdcədə kredit borclarının qaytarılması ilə bağlı xərc maddəsi salınmayıb? İndi Mərkəzi Bankın sədri deyir ki, biz noyabrdan, dekabrdan işləyirdik. Lap yaxşı da, büdcə dekabrın axırında imzalanıbdır. Həmin təklif əsasında büdcədə xərc nəzərdə tutulmalı idi, simetra tutulmalı idi və həmin simetra 2019-cu büdcəsində özünü göstərməli idi. Halbuki, o olmayıb, baş vermiyib. 2019, indi büdcədən bəzi maddələr axtarırlar ki, oradan maliyyələşmə aparsınlar. Halbuki büdcədə vaxtı keçmiş kredit borclarının ödənilməsi ilə bağlı heç bir xərc maddəsi qoyulmamışdı. Mən istəyirəm Qubad bəyin bu sözlərinə çox diqqət yetirəsiniz. Qubad bəy çox mühüm bir yalanın üstünü açır burada ki, yəni hökumət ki, neçə gündür təbliğ eləyir ki, güya bunu neçə vaxtı fikirləşirmişlər, neçə illərdə fikirləşirmişlər, amma bu gün bizim bu cari büdcəmizin müzakirəsi zamanında bu kreditlərin verilməsi ilə bağlı heç nə nəzərdə tutulmuyor. Buna görə indi Qubad bəy deyir ki, fikirləşirlər ki, hardan kəsib bu borcların ödənilməsini həyata keçirsinlər. Tamamilə doğrudur Natiq bəy. Yəni bunu əgər nəzərdə tuturdularsa, buyursunlar desinlər ki, büdcənin hansı maddəsindən vaxtı keçmiş borcların qaytarılması ilə bağlı vəsait ayrılacaq və o vəsaitin ayrılması təbii ki, o adla orada rəsmiləşməlidir. Elə bir adla mən büdcəni təhlil eləmişəm, bilirsiniz, dəfələrlə müzakirə eləmişik. Elə bir xərc maddəsi yoxdur büdcədə. Və digər sosial ədalətsizliyin pozulması halı bilirsiniz nədədir? Demək olar ki, yalnız kreditlər deyil, depozitlər də devalvasiyadan dəyərsizləşib də. İnsanlar gediblər vəsaitlərini qoyublar banka manatla və sonra məlum olubdur ki, manat dəyərdən düşübdür və onu dollara çevirəndə nə qədər deyək ki, itkiyə məruz qalıblar və bu da bir ayrıca müzakirə mövzusudur, amma indi yalnız kreditlərə fokuslanmış bir fərman, ona görə bununla bağlı çox danışmaq istəmirəm. Yəni demək istəyirəm ki, sosial ədalətsizliklərə yol açan, diskriminasiya yaradan bir fərmandır. Amma istənilən halda indi gec də olsa verildi, müəyyən vəsait ayrıldı və bundan da borc olanlar bəhrələnəcək, faydalanacaq. Bir qismi az, bir qismi çox, elə adam var ki, ümumiyyətlə borc olsa da bundan istifadə edə bilməyəcək. Amma bütün bunların müqabilində təbii ki, mən hesab edirəm ki, gec də olsa bunu təqdir eləmək lazımdır. O, rusların bir sözü var, deyir ki, Luşi Pozna Çemnikarda. Gec olsun, olsun, amma yenə olsun. Yenə olsun. Amma gec də oldu, yenə oldu. Evet. Amma düşünürdüm ki, yəni ki, biz indi bundan bağlı dəfələrlə çıxışlar eləmişik. Mən biləm ki, bizim həmkarlarımız ekspert səviyyəsində, o cümlədən Milli Məclisin üzvü Vahid müəllim, deməli, Əli Məsimli ilə bir yerdə Vahid Əhmədovu nəzərdə tuturam, bir qanun layihəsi hazırlanmışdı. Heç olmasa bu məsələləri müzakirə edəndə və bu fərmanı hazırlayanda bir ekspertlər bir yığardılar, bir soruşardılar ki, sizin təklifləriniz nədən ibarətdir ki, gələcəkdə bu fərmanın tətbiqində belə boşluqların yaratdığı çətinliklərin üzləşməsinlər. Təəssüflər olsun ki, bunu da eləmədilər. Yenə çox tələm-tələsik qısa bir müddətdə belə bir fərman verildi. İndi fərman verilib, hər halda bu fərmanın tətbiqini gözləyək, görək necə tətbiq olunacaq. Çünki Azərbaycanda... Qubad bəy, mən narahatam ki, elə siz özünüz bir neçə dəfə status yazmışsınız. Dövlət başçısı fərmanı yoxsa sərəncam verib, qısa müddətdən sonra geri oxuyublar. Mən narahatam ki, bu fərman da, bu sərəncamda onların bu məhz boşluqlarına, problemlərinə görə həmin o geri oxunan fərmanların taleyini yaşasın. Əslində, yəni tam geri oxunmayacaq, yəqin ki, müəyyən düzəlişlərə ehtiyac var və mən bu fikirlərimi ona görə səsləndirirəm ki, gec deyil, hələ ki, tətbiqinə başlamayıblar, təxminən 10 gündən sonra tətbiqə başlanacaq. O boşluqları nəzərə alsınlar, çünki o boşluqları nəzərə almasınlar, fərmanın tətbiqində ciddi çətinliklərlə üzləşəcəklər. Həm də ki, boşluqları nəzərə almaqla bir sosial baxımdan bir ədalətli bir fərman vermə, deyək ki, məsuliyyətlərini də dərk eləyib.
o hədəfə də çata bilərlər. Qubad bəy, bu problemli kreditlərin limit müəyyən elədilər ki, 10 mindən aşağı olana tətbiq olunur və bunu belə əsaslandırdılar ki, əhalinin yalnız 5%-nin krediti, yəni problemli krediti olan insanların yalnız 5%-nin 10 mindən artıq olub məbləği, ona görə yeni sərəncamda bu nəzərə alınmayıb. Bu rəqəm nəsə mənə şübhəli gəldi. Doğrudan mı o problemli kreditlərin yalnız 5%-i 10 mindən aşan məbləğ olub və ümumiyyətlə onların bu sərəncamdan hər hansı bir pay almaması nə dərəcədə doğrudur? Yəni, əslində ola bilər ki, say tərkibinə baxanda, yəni sayca ola bilər ki, 95%-in kreditini əhatə eləyir. Amma məbləğ baxımından ola bilər ki, 5%-in məbləği bütövlükdə vaxtı keçmiş borcların 30%-ində əhatə edə bilər. Ona görə bu ifadə özü müəyyən ziddiyyətli açıqlamanın nəticəsidir. Çünki bizə lazım deyil ki, fiziki şəxslərin, problemli olan fiziki şəxslərin 10 minə qədər olan kreditləri olan belə deyək ki, fiziki şəxslərin ümumi sayda xüsusi çəkisi nə qədərdir? Ola bilər ki, ümumi sayda onların xüsusi çəkisi 95%-dir, amma onların aldıqları kreditlərin ümumi kredit portfelində xüsusi çəkisi isə 70%-dir, 60%-dir. Yəni, əslində burada ikinciyə daha çox istinad olunmalıdır. Ona görə mən ona şübhə ilə yanaşıram. İkinci göstərici vəziyyəti xarakteriz eləmək üçün daha düzgün göstəricidir. Birinci göstərici ilə belə deyək ki, bir növ öz məqsədlərini əsaslandırmaq və mövcud vəziyyəti saxtalaşdırmaq məqsədi ilə istifadə olunan göstəricidir. Odur ki, mən düşünürəm ki, elə deyil, əslində 10 min dollardan yuxarı kredit olanların ümumi kredit portfelində payı yəqin ki, ən azı 25% təşkil edir. Heç olmasa 4 adamdan, 5 adamdan birini təşkil edir. Çünki bizim müşahidələrimiz bunu göstərir. Təəssüflər olsun ki, onunla bağlı məlumat bazasına çıxış yoxdur və ona görə də onu hesablayıb dəqiq rəqəm haqqında danışmaq olmur. Təşəkkür edirəm. Dəyərli izləyicilər, yazdığınız şərhləri və Qubad bəyə göndərdiyiniz sualları, salamları izləyirik. Təşəkkür edirik ki, gecənin bu vaxtında diqqət ayırırsınız və xahiş edirəm ki, maksimum paylaşın. Mən hesab edirəm ki, Qubad bəyin dedikləri çox faydalıdır, bilməyimiz lazımdır. Qubad bəy, daha bir narahatçılıq barəsində soruşmaq istəyirəm sizdən. Deyirlər ki, siz məbləğ dediniz, təxminən 1 milyarda yaxın vəsaitin belə deyək də, bazara ötürülməsi gözlənilir və narahatçılıq var ki, ölkədə real iqtisadiyyat olmadığından bu pul kütləsi inflyasiya səbəb olsun. Bu narahatçılığı bölüşürsünüzmü? Bilirsiniz, onsuz da ölkədə inflyasiya artırıcı amillər çox fəaldır. Yəni, bunu yaradan bir sıra səbəblər var. Monopoliyalar, süni qiymətlərin mövcudluğu, o cümlədən deyək ki, idxal mallarının qiymətlərinin bahalaşması, tarif şurasının əsaslandırılmayan qərarları ilə xidmətlərin özünün bahalaşması, mövsüm amillər. Yəni, sadalaya bilərəm, daha çox göründüyü kimi kifayət qədər səbəblər var ki, ölkədə inflyasiya artırıcı amillər fəal olsunlar və fəaldırlar və bu yaxın zamanlarda da özünü göstərəcək, xüsusilə bu ayda mən düşünürəm ki, inflyasiya özünün pik həddinə çatacaq. Amma təəssüflər olsun ki, Azərbaycanda inflyasiyanı düzgün hesablanması yoxdur və rəsmi açıqlamalar mövcud keçəliyi tərif eləyir. O ki, qaldı sizin, yəni konkret bu məsələ ilə əlaqədar inflyasiya təsir kontekstinə. Bu kontekstdə təbii ki, dövrədə pul kütləsinin çoxalması inflyasiya yaradan amillərdən biridir və bu monetar belə deyək ki, faktor hesab olunur və ona görə də həm son zamanlar verilən o sosial müdafiə tədbirlərinin gücləndirilməsi ilə bağlı qərarlar, pensiyaların indeksləşdirilməsi, minimum həddinin artırılması, minimum əmək artırılması, sosial müavinətlərin artırılması, məcburi köçkünlərin ödənişlərin artırılması, bunlar dövrədə xüsusilə də mart və aprel aylarında pul kütləsinin nağd əməliyyatlara yönələn pul kütləsinin daha da artmasına gətirib çıxaracaq və düşünürəm ki, bu qərar da nəzərə alsaq ki, 3 ay üçün nəzərdə tutulubdur. Ona görə yaxın ən azı bu ay, aprel ayı, may ayında inflyasiyanın daha da sürətləndiricini, sürətlənəcəyini, yəni qiymətlərin daha çox bahalaşacağını demək üçün əsaslar yaranır. Həmişə biz bu mövzuya keçəndə Qubad bəy həmişə kimi yenə də izləyicilər manatın taliyindən narahatçılıq ifadə edirlər. Yenə soruşurlar ki, manatı bir təhlükə gözləyir, yoxsa gözləmir?
Əslində bu qərarların verilməsi manatla münasibətdə fərqli fikirlərin ortalığa çıxmasına gətirib çıxara bilər. Nəyə görə mən sizə izah edeyim. Deməli, indi büdcəyə xərç lazımdır, əlavə, deməli, daha doğrusu maliyyə lazımdır ki, əlavə xərçləri maliyyələşdirsinlər. İndi məsələsi deyirəm, məsələn, deyək ki, dövlət büdcəsinə dövlət neft fondundan 10 milyard dollar ayrılanda, indiki kursuna bu 1 milyard 700, 17 milyard manat eləyir. 10 milyard ayranda, indiki məzənnə ilə. Yəni, bilirsiniz ki, dövlət neft fondundan dövlət büdcəsinə gedən vəsaitlər çıxarılır valyuta bazarına, orada manata çevrilir, manatla dövlət büdcəsinə verirlər. İndi təsəvvür eləyək ki, manatın məzənnəsində devalvasiya baş versin və manatın məzənnəsi 1,7 deyil, 1,8 manat, 1 dollar olsun. Bu halda neft fondu 10 milyard pul ayırır büdcəyə. Artıq 10 milyard, əvvəl 2017 milyard deyir, 18 milyard eləyir. Yəni, bu məqsədlər üçün devalvasiya riski artıbdır. Bu məqsədlər üçün devalvasiya eləyə bilərlər. Çünki büdcəyə əlavə vəsait lazımdır. Büdcənin birisi gəlirlərinin 65% qədəri neft daxil olmalarındandır. Amma bunu şərtləndirən əsas amil dünya bazarında neftin qiymətidir. Əgər neftin qiyməti indiki səviyyədən aşağı düşərsə, ucuzlaşma müşahidə olunarsa, biraz deyək ki, heç olmasa uzun müddətli dövrdə, onda şübhə eləmirəm ki, devalvasiya olacaq və devalvasiya olması üçün əslində hakimiyyətin bir marağı yaranıbdır. Çünki büdcəyə əlavə vəsaiti devalvasiya daha yaxşı təmin eləyir. Asan yoldur, amma nəzər almaq lazım ki, devalvasiya özü də deməli, istehlak bazarında qiymətlərin bağlaşmasına gətirib çıxarır. Yəni, infiliyasiyanı artırır. O halda devalvasiyanın olması Mərkəzi Bankin infiliyasiyanı hədəfləndiyi səviyyədə saxlamasında problem yaradacaq. Ona görə bir tərəfdən devalvasiya olması hakimiyyətə əlavə vəsait mənbələri verir. Digər bir tərəfdən isə devalvasiyanın olması qiymətlərin artımına gətirib çıxarır. Yəni, hakimiyyət hər ikisi xərci hesablayacaq yəqin ki, qiymətlərin artımının xərci onsuz da istehlakçıların üzərindədir. Və hakimiyyət nümayəndələri içində bu o qədər də böyük xərçdən söhbət getmir, onları qayğılandırmır da. Amma devalvasiyanın gətirdiyi əlavə qazanc bu hakimiyyətin özünün sərəncamındadır. Onu istədiyi kimi istifadə edə bilir, çünki əlavə qazanc həm dövlət neft fonduna, həm də ki, dövlət büdcəsinə daxil ola bilər. Bu baxımdan hesab edirəm ki, devalvasiyanın baş verməsi hakimiyyət üçün belə deyək ki, simulaşdırıcı ola bilər yaxın zamanlarda. Və buna qərar vermək ehtimalı bu fərmandan sonra artıbdır. Təşəkkür edirəm. Qubad bəy, bu mitinqdən sonra bildiyimiz kimi siz də xatırlatdınız. Sosial müavinətlərlə bağlı, təqaüdlərlə bağlı müəyyən bir qərarlar verildi. Və hökumət yenə də təbliğatçılarının, təşviqatçılarının sözlərinə görə bunların əlbəttə ki, deyirlər, bir mənalı inkar edirlər. Etirazlarla heç bir əlaqəsi yoxdur. Bildirilir ki, müəyyən bir işlər aparılırdı sosial sahədə və o işlərin, o islahatların nəticəsi olaraq bu addımlar atıldı sosial sahələrdə. Siz demək olar ki, hər gün bu məsələləri hökumətin iqtisadi siyasətin təhlil edən adamlarsınız. Bu qərarların verilməsi istiqamətində əvvəlki aylarda, illərdə müəyyən müşahidə etdiyiniz addımlar var idi mi? Bilirsiniz, əvvəla bayaqki fikrimə qayıdıram. Əgər bu qərarların verilməsi əvvəlcədən proqnozlaşdırılırsa, onda büdcəyə salınmalı idi. Və bu məsələlər də yox idi, Qubad bəy. Təəssüflər olsun ki, bu məsələlər də büdcədə yoxdur. Büdcədə ki, hazır ki, deməli, büdcədə bu nəzərdə tutulmuyor. İndi ola bilər ki, indi ilin ortasında büdcəni yenidən baxsınlar və büdcəyə müəyyən dövlət neft fondundan transferlərin məbləğini dəyişsinlər, əlavə vəsait cəlb eləsinlər, onda yenidən baxılmış büdcədə o vəsait mənbələrinin deyək ki, xərclənməsi istiqamətlərində bunlar da göstərsinlər. Amma əvvəlki büdcə hansı 2018-ci ilə qəbul olunub 2019-cu il üçün o büdcədə bu nəzərdə tutulmayıbdır. Digər bir tərəfdən, yəni birdən-birə bütün sektorları, sferaları əhatə edən qərarların verilməsi və əmək haqqların, müavinətlərin o cümlədən deyək ki, məcburi köşkünlərə ödənişlərin artırılması, bunlar hamısı müsbətdir. Mən bunu normal, yaxşı qəbul edirəm. Çünki cəmiyyətdə həqiqətən insanların dolanışığı, güzəranı üçün əlavə dəstəyə ehtiyacı var, sosial müdafiə ehtiyacı var və bunu hakimiyyətin eləməsi vacibdir və bu onun borcudur.
Amma eyni zamanda belə bir haqlı sual qalxır. Bilirsiniz, nədən bu müntəzəm xarakter almır? Nədən bunlar yalnız prezident seçkilər öncəsi həyata keçirilir və yaxud da belə həssas məqamlarda bu məsələyə qaytarılır? Yəni ki, vaxtında əgər əməyəqlər artırlardısa, minimum əməyəqlər artırlardısa, indi Azərbaycan outsiderlər siyasına düşməzdi də. 10 ildə ölkəyə ən azı pul gəlir. Ən yaxşı, belə deyək ki, ən böyük məbləğlər 2006-dan gəlir, amma 2008-dən başlayıb böyük məbləğlər gəlməyə, ney pulları. O vaxtdan bəri müntəzəm olaraq bu həyata keçirilərdirsə, indi Azərbaycanda bir normal orta aylıq əmək haqqı və yaxud da minimum əmək haqqı və yaxud da minimum pensiya, orta aylıq pensiya məbləği formalaşa bilərdi. İndi yenə də bu artımlara baxmayaraq hələ də biz MDB ölkələrindən müqayisədə o qədər də önəmli siyahıda deyilik. Hələ mən Azərbaycanı mərkəzi şərqi və qərbi Avropa ölkələrindən müqayisə eləmirəm. Amma istənilən halda hesab edirəm ki, bu müntəzəm xarakterli olmalıdır və hər il bu məsələyə əlavə vəsait ayırmaqla hakimiyyət dəstək verməli idi. Əslində bu da elə hakimiyyətin hərəkətsizliyinin bir nümunəsidir ki, vaxtında buna diqqət yetirməyib. O ki, qaldı bunların yenə də bu ərəfədə baş verməsi, o da ictimai müzakirələrlə, ictimai iştirakçılığın artması, vətəndaş fəallığının çoxalması ilə bağlıdır. Təbii ki, bunu vətəndaşlar göstərmək üçün ən yaxşı forma onların sərbəst toplaşma hüququnu tanıyıb mitinglərlə vasitəsilə mümkündür. Və 19 yanvar mitinginin xüsusi rolunu qeyd eləmək istəyirəm. Yalnız orada iştirakçıların sayının artımı ilə bağlı deyil, eyni zamanda 19 yanvar mitingindən sonra yaranmış əhval-ruhiyyə ilə bağlı. Yəni, bu ictimai təsirləri çox oldu və bu ictimai təsirlər nəticəsində vətəndaş aktivliyi yüksəldi. Hətta mən sizə deyim ki, bu sosial müdafiə tədbirlərinin gücləndirilməsi ilə bağlı prezidentin iqtisadi instansiyaya məsul olan dövlət orqanları rəhbərlərlə görüşündə özü də dedi ki, biz görürük ki, gözləyirdik ki, daha doğrusu ictimai müzakirələr artsın problemli kreditlərlə bağlı məsələdə və ondan sonra qərar verək. Hər halda ictimai müzakirələr artsın gözləyirdik ki, o deməkdir ki, ən azı bu son zamanlar fəallaşan vətəndaş aktivliyi, fəallaşan vətəndaşlar, onların mövqeyini və eyni zamanda aparılan ictimai müzakirələr həm sosial şəbəkələrdə, həm də ki, mitingdən sonraki dövrdəki bu televiziya vasitələrdə bunlar hamısının təsirləri olubdur. Doğru. Və əhəmiyyətli təsir olubdur. Qubad bəy, mən bir dəfə zarafata dedim, amma bu həqiqətdir ki, mən dedim ki, əslində 19-u yanvardan bəri hər gün miting edir. Çünki bu mitinglər mövzusu, siyasi mövzularla bağlı sizlərlə etdiyimiz yayımların ən aşağı 10 min, 20 min, 50 min baxışları olur, müzakirəsi olur. Elə bu da bir normal miting ortamdır. Yəni, ictimai fəallıq mənlə 500 minli, nə bilim, 200 min aşan yayımlar demirəm. Yəni, ən azı 10 min, 20 min insan hər gün günün hansı adından asılı olmayaraq bu məsələləri müzakirə edir, bölüşür. Bu arada burada izləyicilərdən biri bir sual yazıb, bildirir ki, dövlət başçısı problemli kreditlərin həlli ilə bağlı verdiyi göstərişin dünyada analoğu olmadığını deyir. Doğrudan mı vəziyyət belədir? Qubad bəy bizə bir məlumat verə bilərmi? Əslində, Natib bəy, biz gözləyək ki, bu hələ necə tətbiq olunur? Çünki bunun tətbiq olunması zamanı çox ciddi problemlər gözlənilir. Və yaxud mən qeyd elədim ki, 311 min iddia olubdur bankların öz müştərilərinə qarşı və məhkəmələr bunu qeyd alıblar. Hələ qeyd alınmışlar bu qədərdir. 300. Və onun 11 min nəfərə qarşı və bu 311 min nəfərə qarşı bankların qaldırdığı iddianın deyərdim ki, bir hissəsinə məhkəmə qərarlar verib, amma çox hissəsi hələ də müzakirə predmeti olaraq qalırdı. Bu məsələyə münasibət necə olacaq, necə həll olunacaq, məhkəmə, bank, bank müştəri münasibətləri, yəqin ki, bu çox önəmli məsələdir. O ki, qaldı prezidentin açıqlamasına ki, analoq olmayan məsələdir. Əslində, mən sizə deyim ki, bu kreditlərin vaxtı keçdiyi dövrdə ona münasibətdə problemin həlli istiqamətində 3 yanaşma var. Yəni, vaxtı keçmiş borcların qaytarılmasının 3 yanaşma var. Biri sırlanma variantıdır, ikincisi amnistiya variantıdır, üçüncüsü isə onun kompensasiya vasitəsilə xərclərin bir qisminin dövlətin və yaxud da bankların hesabına ödənilməsi variantıdır. Azərbaycan üçüncü variantı keçibdir. Təbii ki, ən yaxşı variant sıfırlama variantıdır ki, adamlara bir dəfə deyərdilər ki, bitdi bu iş,
Və sizin borçlarınız artıq silindi və hakimiyyət də, hökumət də, dövlət də deyək ki, bunun üçün bu qədər vəsait ayırdı. Amnistiya variantı odur ki, bağışlayırlar borçları. Əslində bu da elə sıfırlanmaya yaxın olan bir variantı. Məsələn, Gürcüstanda sıfırlanma variantı götürdülər. Demirəm ki, bütün kreditlərin, amma 5 min lariyə qədər olan kreditlərin sıfırlanma variantını götürdülər. Eyni zamanda Ermənistan elan edib amnistiya variantını. Düzdür, hələ Ermənistanda heç bir fəaliyyət yoxdur, heç bir nəticədən də söhbət getmir. Ona görə ola bilər ki, Ermənistanın maliyyə məhdudluğu problemi, digər məsələlər heç bunu reallaşdırmağa imkan verməsin. Amma Azərbaycanda, Qırğızstanda, Qazaxıstanda, Rusiyada isə bu variantdan istifadə olundu ki, qismən xərclərin deməli dövlət və banklar hesabına götürülməsi, özlərinə götürülüb kompensasiya verilməsi. Amma məsələ bundan ibarətdir ki, Azərbaycan yeganə ölkədir ki, burada bütövlükdə dövlət bu xərcləri özlərinə götürür. O variantda da o xərclər bölünür banklar və dövlət arasında. Azərbaycanda banklarla dövlət bu xərcləri bölüşmədi, çünki elə bank dövlətin özünə, dövlət deməkdir, düzgün çıxmır, hakimiyyətin özünə məxsus olan banklardır. Onlar əsasən iki qat banklara fayda verirlər. Bir dəfə fayda verirlər ki, banklar istədikləri kimi yüksək faizlərlə cəmaatı soydu. İkinci dəfə də bu fərmanla fayda verirlər. Kifayət ki, də böyük vəsait ayırırlar bankların. Təbii ki, kredit portfeli getdikcə böyüyəcək, borçluq vaxtı keçmiş kreditləri probleminin bir qismi həll olunacaq. Yəni, banklar üçün daha yaxşı şərait yaranacaq. Düzdür, banklara başqa problemlər də yaranacaq. Bu problem olacaq ki, bundan sonra bank müştəri münasibətləri daha da çətinləşəcək. Və hesab eləmirəm ki, cəmaat vaxtı-vaxtında kreditlərini ödəmək iqtidarında olsun, yəqin ki, problem davam edəcək. Amma yenə də qeyd eləmək istəyirəm ki, daha hakimiyyət bu sözü, bu termini daha doğrusu xoşlayır, analog olmayan. Qeyd eləmək istəyirəm ki, yəni analoglar tapmaq mümkündür. Analogu var, bu heç də Azərbaycan bu ilkə imza atmayıbdır. Çox sağ olun, Qubad bəy. Əziz izləyicilər, Qubad bəy, fərdi şikayətlərin yazırlar. Mən onlardan üzr istəyirəm, çünki çox spesifik problemləri yazırlar və mən o hər elə problemi Qubad bəyə sual kimi qoysam, digər izləyicilər üçün maraqsız olacaq və açıq çatdıra bilmərik. Mən çalışıram ki, Qubad bəyə elə suallar verim ki, o daha çox insana əhatə eləsin. Başqa vaxtlar bilmirəm, Qubad bəyi şəxsən taparsınız, o sualları verərsiniz və yaxud da necəsə. Amma mənə üzürlü sayın, çox xahiş edirəm, o fərdi sualları, fərdi problemlərlə bağlı sualları mən hələ ki səsləndirə bilmirəm. Gəlin çalışaq ki, daha çox insanı əhatə eləyən problemləri qabardaq. Qubad bəy, mən biraz bu bank kreditləri məsələsindən uzaqlaşıb ümumi sual vermək istəyirəm. İlhan Əliyevin son iki çıxışını izlədim mən, həm o mədəniyyət xadimlərindən çıxışın, həm ondan əvvəlki çıxışın. Sanki birbaşa ifadə ilə deməsə də, amma danışıqlarından belə duyulurdu ki, dövlət başçısı artıq Azərbaycanda heç bir böhranın qalmadığını deyirdi, böhrandan çıxdığımızı deyirdi və vəziyyətin çox ümid verici olduğunu bəyan edirdi. Mən rəqəmlər də səsləndirdi, açıq mən onları yadımda saxlamıram bir zaman. Amma məzmunu deyirəm və bilmək istərdim ki, onun o optimizmini paylaşmaq üçün bizim əlimizdə nə qədər obyektiv dəlillər var. Yəni, Azərbaycan iqtisadiyyatının bugünkü vəziyyəti ilə bağlı sizin şərhlərinizi öyrənmək istərdik. Yəni, biz Azərbaycan iqtisadiyyatının ümumiyyətlə qısa müddətli dövrdə qiymət verməli deyilir. İqtisadiyyatda, inkişafda, strategiyada, hamısı orta və uzun müddətli dövrdə gözləntilərdən və əldə ediləcək nəticələrdən asılıdır. Ola bilər ki, indi qısa müddətli dövrdə baş verənləri biz dünya bazarında neftin qiymətinin bağlaşması ilə əlaqələndirir, çünki bunun əhəmiyyətli rolu var. Bu baxımdan bəzi göstəricilər yaxşılaşıbdır. Mən ümid eləmirəm ki, ciddi şəkildə büdcə gəlirlərində də daxil olmalarda dəyişiklər var. Əslində, mən sizə deyim ki, büdcə gəlirlərində daxil olmaların azalmasını mən gözləyirəm. Çünki vergi qanunvericiliyindəki son dəyişiklərin tətbiqində böyük problemlər yaranıbdır. Bu sürədə sahibkarlar lazım olan deyək ki, qaymələr, fakturalar və o bütövlükdə götürəndə mühasibat və vergi uçotunun təşkili ilə əlaqədar olan sənədləşmə, uçot məsələlərində ciddi çətinliklərlə üzləşiblər. Ona görə də növbəti mərhələdə yəqin ki, bu kameral yoxlamalar başlayacaq. Çox güman ki, birinci rüb başa çatandan sonra əsasən aprel ayında bu müşahidə olunur. Kameral yoxlama odur ki,
şirkətlərin hesabatları daxil olur, yoxlama hesabatlarının üzərində aparılır, yəni ki, sənədlər üzərində. Ondan sonra mümkündür ki, yoxlamanı eyni zamanda bunlar keçirsinlər birbaşa şirkətin özünün mühasibatlığına və onda da cərmələr və sanksiyalar gələcək və o cərmələr və sanksiyalar təəssüf ki, sahibkarları gözləyir. Digər bir tərəfdən hesab edirəm ki, bu qısa müddətli müəyyən pozitiv nəticələrin əsas demək olar ki, hərəkət verici qüvvəsi neft, dünya bazarında neftin qiymətinin bağlaşması olubdur və bilirsiniz, bu ildən biz daha çox qaz istehsal eləməyə başlayırıq. Neft hasilatında sabit saxlamaq niyyətindədirlər və bu ölkənin gəlirlərinin xüsusilə də neft və qaz satışından əldə edilən gəlirlərin çoxalmasına gətirib çıxarır. Yəni bu baxımdan nəyisə müsbət dəyişikliklərdən danışmaq olar, amma hələ ki mən islahat adı ilə həyata keçirilən hər hansı bir dəyişikliklərin ciddi müsbət nəticələrini görməmişəm. Məsələn, bu vaxtı manatın devalvasiyasını elan eləyəndə bir əsas ondan ibarət idi ki, Azərbaycanda idxal əvəz eləyən yerli istehsal yaranacaq və eyni zamanda Azərbaycan ixracatı daha çox şaxələndiriləcək və bu ixracatçılara stimul verəcək. Amma hal-hazırda ötənki nəticələrə baxsaq, tövbə götürəndə Azərbaycanın cəmi ixracatında qeyri-neft sektorunun ixracatının artım tempi 2017 ilə müqayisədə aşağı düşübdür. Yəni, bəli, idxalda artım müşahidə olunub 2018-ci ildə. Yəni, Azərbaycanda 2013-cü ildən bəri indi ən yüksək idxal göstəricisi 2018-ci ildə qeyd alınıb. Halbuki devalvasiyanı elan eləyəndə deyirlər ki, idxalı əvəz eləyən yerli istehsal formalaşacaq. Və yaxşı, yerli istehsal formalaşırsa, niyə idxal artır? Deməli, bir tərəfdən yerli istehsal sıradan çıxarılıb, çünki ona görə idxal artır. Bizə deyə bilərsinizmi ki, hansı məhsulları, hansı sahələrə əhatə edib o xaricdən idxal olan məhsullar? Əsasən ərzaq məhsullarını, əsasən istehlak bazarında qiymətlərin biz bahalaşdığını, ərzaq məhsullarını görürük. Onlar idxal məhsullardır. Əsas ərzaq məhsullarıdır. Eyni zamanda digər bir də ki, maşın avadanlıq, texnologiyalarında qiymətində bağlaşma var və həcmində də qiymətdə bağlaşma var, amma həcm baxımından artım ərzaq məhsullarını əhatə edir. Və çox təəssüflər olsun ki, yəni biz yenə də əslində ixracatımızı nə qədər şaxələndirsək deyə orada bir xam mal, bir də kənd təsərrüfatı məhsullarından kənara çıxa bilmirik. Yəni ki, xam mal bazalı ixracat odur ki, Azərbaycandan neft gedir, qaz gedir, alüminium gedir, qara metallurgiya məhsulları gedir. Kənd təsərrüfatı bazasında Azərbaycandan ən çox ixrac olunan məhsullar deyək ki, kartofdur, eyni zamanda pomidordur, digər tərəvəz məhsullarıdır, pambıqdır. Yəni pambıq da iki yerə bölünür, pambıq mahlıcı və pambıq lifi. Yəni bu iki komponentdən ibarətdir Azərbaycanın ixracat məhsulları. Azərbaycan yenə də yeni innovativ məhsulların ixracatı sayəsində heç bir nailiyyət əldə eləməyibdir. Təşəkkür edirəm. Qubad bəy, çox sağ olun verilişimizə qatıldığınıza görə. Dəyərli izləyicilərimizə də çox sağ ol deyirəm və xatırladım ki, canlı yayımda bizim qonağımız iqtisadçı alim ADR hərəkatının rəhbəri Qubad İvadoğlu idi. Gecəniz xeyirə qalsın, Qubad bəy. Çox sağ olun sizə. Çox sağ olun. Mən də sizə təşəkkür edirəm və eyni zamanda bizi